səfər isə paytaxt sakinlərimizi sözlərlə sınağa çəkəcəyik. Görək onlar sözlərin düzgün yazılışını tapa biləcəklərmi? Gəldi düz şəhərin mərkəzinə. Bu dəfə onlar bizim səhvlərimizi tutacaqlar. Artıq bilənlər də tapılır. Necə deyərlər? Aferin! Bu dostlar deyəsən nə isə müzakirə edir. Demək olar ki, hamısını tapdı. Yaxşı löhvəmizi silib, bu dəfə daha çətin sözlərlə onları yoxlayacaq. Görək bəs bunu necə? Biləcəklərmi? Bilənlər də oldu, baxıb bilməyənlər də. Amma bu xanım tapdı. Növbəti gələn isə hər sözü söz etməyib səhvi düzəltdi. Da tapdılar. Paytaxt sakinlərimizə səhv sözlərlə müraciət etdik. Onlar isə düzü tapdılar. Bizə də çəkib işıqlandırmaq qaldı. Gəlin sözümüzə, cümləmizə, nə yazdığımıza və ən əsası, nə danışdığımıza fikir verək.